Salam hörmətli izləyicilər. Cəmiyyət o zaman sarsılır ki, qanun haqsızın xeyrinə icra olunur. Elə birazdan hüquqşünas Əlistan Səfərov və həmkarımız Arzu Bağırova ilə bu barədə bir sıra maraqlı nüanslara aydınlıq gətirəcəyik. Əvvəlcə xatırladım ki, ekranımızın aşağı hissəsində WhatsApp nömrəmiz əks olunub. Sizi maraqlandıran, narahat edən məsələlərlə bağlı bizə zəng vurun. Biz bu televiziyanı sizin üçün açmışıq. Problemlərinizi deyin ki, xəbərdar ola bilək. Və hər birinizdən xahiş olunur, kanalımıza abunə olun, yayımızı bəyənib paylaşın. Əlistan müəllim, bəlli ki, Sumqayıt hadisələri sizi həyatla qanun arasında get-gələ salıb. Bilmək istəyərdik, məsələnin mahiyyəti nədən ibarətdir? Buyurun. Məsələnin mahiyyəti ondan ibarətdir ki, məndən qisas almaq üçün 13 mart 88-ci ildə 6-8 nəfər evə dolublar, heç bir rəsmi sənəd icazə olmadan. Oğlumun qollarını vurublar, Ədalət Səfərovun. 100 metr onu sürüyə-sürüyə, bağırda-bağırda, döyə-döyə, işkəncə verə-verə aparıb. Hansı səbəbdən üzr istəyirəm? Sumqayıt hadisələrlə əlaqədar. Əvvəl demədilər, adını qoydular ki, Ədalətin güya dostlarıdır. Ədalət evdədir mi? Dedim, bəli, evdədir. O ümumiyyətdə evə bizim hamımızı itələdilər, basdılar, girdilər Ədalətə. Elə bil, özü əvvəldən hazırlanmış idi. Birbaşa Ədalətin yataq otağına. Ədalətə o qayda köynəkdə, yatdığı yerdə lüt sürüyə-sürüyə apardılar. Bir 100-200 metr sürüyə-sürüyə, qolunu qıra-qıra, bağırda-bağırda, bax belə, daha indi mən onu göstərə bilmərəm. Dəhşətli vəziyyətdə inanırsam. Onu xalq düşməni, vətən xaini kimi sürüyə-sürüyə aparıb maşına bastılar, apardılar. Apardılar, bir ay, üç ay ondan xəbər bilmədim mən ki, Ədalət haradadır, kim aparıb. Bütün o qapıları gəzdim, zad elədim, axırda bir nəfər mənə, zad elə, o polisdə işləyən oğlandı, yerimiz, deyir indiyə qədər mənə niyə demirdin, deyirəm ki, niyə deməliydim mən, nə bilim ki. Dedi ki, zaddadır, uruslardadır. Müstəntiqlər, ruslar gəlmişdi. Birinci müstəntiqlər gəlmişdi, onlar işi düz aparırdı deyil. Onları dəyişdilər, ikinci müstəntiq qrupu gəldi. Qalkin adında bir, nə deyim, daha dəhşət, bizim xalqın qanına susamış bir adam idi. Apardılar. Mən getdim, oca axırda bildim ki, müstəntiqin adı yadımdan çıxıb. Ümumiyyətlə, veriblər falan müstəntiqə. Üzrəm, oğlunuzu nə üçün bu tərzdə itham edirdilər? Yox, sonra mən bildim ki, indi gəlirəm oraya. Sonra mən bildim ki, Ədaləti sifdə tutublar qız zorlamasından, 109-cu maddə ilə. Sonranı 109-cu maddəyi sübut eləyə bilməyəndən sonra keçiblər 94-cü maddə. Güya 7 dənə ermənini öldürüb, ikisini də ölümlə qəst eləyir. O maddələri də sübut eləyənməyəndən sonra keçiblər 72-ci maddə. 72-ci maddə Sumqayıtda, ümumiyyətlə, umumi şəkildə o 72-ci maddə ixtişaş törətmədir. O ixtişaş törətməklə, o maddə ilə qaldırıblar. Başqa sübutları eləyə bilmədiklərinə görə keçiblər 72-ci maddə. 72-ci maddə ilə də bunu 18 ay türmədə Allahın olmaz işgəncələrini veriblər. Gəh QQB-nin padballarında, gəh vahid türməsində deyirdi papa, mənə demirdi, anasına deyirdi, deyir suyu tökürlər, bir metr qalınlığında buz doğur, bizi buzun üstündə yatırırlar. Mənə görə də deyir orada olanları, mənim yatdığım kameraya, axırı deyir bir nəfər var idi, papamı deyir tanıyırmış, mən elə bildim deyir məndən hayfalar. Dedə, mən atamı tanıyıram, bəs olan yerdə oturmuşaq, belə ilə, bəs belə. Bir az deyir, ondan sonra bizim zada kameraya su töymədilər, o adamın hesabına. Yəni, bu işgəncələri verə-verə bunu 18 ay türmədə saxladılar. İş gəldi, çıxdı, nədir, Ali Məhkəmə. Ali Məhkəmədə birinci dəfə Rafael Qıbaləciyə indi hansı ki, Konstitusiya Məhkəməsində işləyir, işə düz baxmadı. Qərətçilik elədi, cürbə-cür zatlar elədi, məni məhkəmə iclas zalından qovdu, niyə? Deyirəm ki, burada oturan xalaları hamısı pambıq zadından gəlir, köl dibindən. Sən xalalarınla, bunun xalalarınla rus dilində danışırsan. Biz rus deyilik, biz azərbaycanlıyıq, Azərbaycan dilində apar məhkəməyə. Ondan ötəri məni məhkəmə iclas zalından qovdu. Qovdu, orada başladı.
Zadın biri, onun iclasçının biri Ermeniydi, Səfil Evremse biri de Rusuydu. Yani bu Qubalacı beni kovdu. Orada 11-i Səfil Evremse, yanvar 89-cu ilde bunu istindaka qaytardı. Ki istindak düz yetmiyor, hiç olmuyor ha. Bu zat elədi. Mən ondan şikayet eləndi, özü deyir indi Konstitusiya Məhkəməsində. Deyir, mən sənə ondan artıq deyir, az qaldırlar, mənim part biletimi alırlar. Mən onun üstündə qaytardığıma görə. Sən də məndən şikayet eləyirsən. Dedim, ay sağ ol, mən şikayet eləyirəm ki, sən düzünü deyəsən. Sənə sifarişi kim eləmişdi? Neydi bu? Mən erməni öldürmə, öldürməyəm. Məndən qısas almaq üçün, məndən hayf almaq üçün mənim oğlanlarımın ikisini birdən tutdular. Heç o birinin Oktayın haqqında demirəm. Zat, ne deyim, İsmet Qayıbı bu sanksiya verdi. Tək mənim oğluma yox. 1200 nəfər tutmuşdular, 2 nəfər mənim oğlumdur. 96 nəfərə sanksiya verdi ölüm zadına, hökümünə İsmet Qayıbı. Ondan sonra bu iş də gəldi, çıxdı, Ali Məhkəmədə də zadın, ne deyim, protest verdilər Qubalacının qərarından. Ali Məhkəmə plenumda zadında baxdı. Hemen protesti onun kararını ləğv elədi, protesti təmin elədi. Protesti veren neydi? Tanış var idi, Respublika Prokurorun mabili, yadımdan çıxıb, o vermişdi. İttihamname İlyas Şimalov qol çəkməmişdi ki, mən ona qol çəkməyəcəm. Bir ay süründürmüşdülər, bir aydan sonra Pustavit vardı. Halbuki mülki işler, onun ixtiyarı yoxdur ki, İttihamnaməyə qol çəksin. Mülki işler prokuroru, Pustavit qol çəkmişdi. Yani bununla da tezden bunu qaytardılar zada yeniden məhkəməyə. Məhkəmədə bu dəfə familiyası Kişiyev, ama ben başka şey yazdıram yazanda, burada televiziya uygun değil. Adı familiyası Kişiyev, neydi bilmirəm, Tarih Kişiyev, bilmirəm de. İkinci dəfə bu baxdı. Vəkillər də, ikisi də vəkillər, Səmədov idi, bir də Yusuf Bəyli də nədir? O bizi satdı, rəsul. Onlar ikisi də bizi satdı. Uşaqların hüququnu müdafiə eləmədi. Tarih kişiyi ədalətə hökum verdi. 2 il şərti cəza. 2 il şərti cəza ilə də mən razılaşmadım. Ondan nə qədər şikayət verdim. Bugünə qədər də şikayət verirəm. Ali Məhkəmənin sədri Talıbov dəfələrlə bu adamı nə deyir, protesti təmin eləyir, pasiyanı işləyir, Gülnazar İzayevadır. Yəni bunlar hamısı, bunlar. Bugün hamısı özlərini milli qəhrəman hesab eləyir. Bunların hamısı bugün mən hesab eləyirəm ki, onlar xalqın ən qəddar düşmənidir. Ermənidən ötəri, gör bizim ailənin başına nə müsibətlər açdılar. İndi bilmirəm, yarayır, yaramır. Yani benim uşaqlarımın 3 tane oğlumu öldürdüler, analarını öldürdü. Üzülsəm, Əlistan müəllim, bu 2 il şərti cəza kəsilənə qədər oğlunuz 15 ay həbs cəzası çəkdi. Bəli, 15 ay. O nəzərə alındı mı? Xeyr. 15 ay o yatdığını hökümdən çıxmadı. Təzdən 2 il inanırsan, mən ona güdüşçü oldum. Ki, əgər 2 il o şərti cəza ilə, əgər hər hansı bir balaca nöqsan eləsəydi, 2 il də üstünə gələcəkdi, ağır cəza ilə həbs eləyəcəkdilər. 2 il mən onu bütün qardaşına, bacısına, anasına, hamıya tapşırdım ki, amandır. El eləyin ki, bu heç mümkün qədər söhbə çıxmasın. Əsəm əm, birazdan sizinlə söhbət olacaq yenidən, fikrinizi unutmayın. Arz xan, bilirik ki, siz bu günlərdə Quba rayonunda olmuşsunuz. Sizə də bəllidir ki, Qubada sosial vəziyyət o qədər də ürək açan deyil. Məsələn, avtobusların işləməməsi, küçə itlərinin sakinlərə xəsarət yetirməsi buna misaldır. Daha geniş təfərrüatda nə deyərdiniz? Buyurun. Hər vaxtınız xeyir, izləyicilərimiz, hörmətli izləyicilərimiz. Bəli, bu yaxınlarda Qubada oldum. Orada bir diaqnostika mərkəzində anam müalicə alır və müəyyən prosedurlara anamla birlikə gedib gəlirik. Və orada bir neçə dəfə həmin bu diaqnostika mərkəzində həmin siz dediyiniz bu problemlə özləşdik. İtlər insanlara cumur, çöl itləri rayonun demək olar əksər küçələrində çoxluq sayda mövcuddur. Problem böyükdür. Yeri gəlmişkən buradan mən diaqnostika mərkəzinin rəhbəri başda olmaqla, doktor Səməd başda olmaqla, doktor Elçin
tibb bacıları Reyhan xanım, Sevinç xanım, Sona xanım, Kemalə xanım, ümumiyyətlə bütün işçi kollektivinə, diagnostikanın minnətdarlığını bildirmək istəyərdim. Göstərdiyi xidmətlərə görə sağ olsunlar, var olsunlar, Allah onlara can sağlığı versin. Prosta orada həmin müddətdə mən dəfələrlə gördüm ki, it dişləmiş insanlar ora daxil olurlar. Bir xanımla hətta mən həm söhbət olduğum orada. Bilirsiniz problemdən ibarətdir, Hikmət müəllim. Bu itlərə elə bir nəzarət yoxdur. Necə nəzarət yoxdur? İnsan gedir, vətəndaş gedir, şikayətləyir polisə. Polis deyir ki, bunu vura bilməliyik, öldürə bilməliyik, 500 manat cəriməsi var. İnsana bunlar xəsarət yetirirlər. Müraciət edir balnisaya, düşür yatağa, müəyyən əzab, əziyyət çəkir. Təbii ki, müəyyən iynə dərman vurulmalıdır, vaksina vurulmalıdır. Yəni, bu problem yaradır. Bu itləri ya gerek bir pitomnik yaratsınlar bu rayonda, yığışdırsınlar, ya nəsə bir tədbir görməlidir. Hətta mən bu dəfə nəyi müşahidlədim? Artıq həmin itlər, üzr istəyirəm, balalayırlar. Özümüz də bilir ki, bu itlər bir dənə bala getirmirlər. 5 dənə, 6 dənə. Yəni, hətta mən bəzi sakinlərlə həm söhbət oldum. Onlar bildirdilər ki, deyir, biz özümüz görmüşüz, müşahidə etmişik ki, bizdə orada çay var Qubada. Çayın kənarına gətirib, böyük bir zir maşında onun deməli arxasında gətiriblər bu itləri. Yüzlərlə iti boşaldıblar çay ətrafı. Yaxşı, bu itlər hardan gəlir? Kim gətirir? Və yaxud nə üçün bunu gətirib çayın ətrafına tökürlər? Yəni buna bir sual, bu suala cavab verən tapılmadı. Bu bir problemdir. Digər problem avtobuslarına bağlı. Elə Tarif Şurasının qərarı çıxan kimi təbii ki, bu pandemiyə əlaqədar kənd yolları açıldı Qubada. İşə gələn med personal, yəni bir çoxu kəndlərdən gəlir, tibb bacıları. Bir-ikisinə həm söhbət olduğum, dedilər ki, kənd avtobuslarımız işləmir, işləyənlər iki qat pul alır, taksilər də iki qat getirib aparırlar bizə. Əvvəl bir maada bizi işə çatdırırdısa, indi bizi artıq onlar iki maada çatdırırlar ki, şəxsi maşınındır, dizel qalxıb, benzin qalxıb. Yəni, bilirsiniz nə tərdir? Elə bir donuşan dilə qaç tazıyə tut. Buradan qanun dəyişir. Xəlal yenə, zərər yenə gəlib çıxır kimə? Yerli insanlara, yəni aşağı təbəkəyə, yəni kasıb təbəkəyə. Yəni, valla bilmirəm. İndi bundan sonra bu yaxınlarda işitdiniz ki, su qalxır. Bəli, 100% qiymət qalxır. İndi üzü biz yaza gedirik də, yəni ucu qışdayıq, yaza gedirik. Yazda təbii ki, suvarma problemi yaranacaq. Kəndli gerək öz meyvə tərəvəzini suvarsın. Düzdür mü? Bu qiymətlər qalxanda, bu su qalxanda, təbii ki, bu meyvə tərəzinin, tərəvəzin qiymətində də biz artım müşahidə edəcəyik. Yəni, bu problem dövlət subsidiya verəcəyi, nə qədər verəcəyi, yəni o, bilirsiniz nətərdir, kiməsə çatacaq, kimə çatmayacaq, amma ki, yenə də bu meyvə tərəvəz artırma olanda yenə də əziyyət kim çəkəcək? Təbii ki, sadə kəndlilər. Sadə insanlar əziyyət çəkəcək. Arslan, birazdan sizinlə yenə bu mövzuda söhbətimizi davam etdirəcəyik. Arslan müəllim, buyurun, dayandığımız yerdən başlayaq. Harada qaldı. Məsələnin mahiyyəti bəlli ki, bizə artıq məlumdur, amma bəli, hiss eləyirəm ki, siz bəli, çox acınacaqlı hallar yaşamışsınız. Bəli. Yəni, orada o hökum çıxdı, hökümü verdilər, o 18 ay yatdığını da çıxmadılar. Mən o uşağı 2 il qorudum ki, bir də oraya düşməsin. Düşsə, o 2 il onun boynuna gələcək. Yəni, hüquqşin açımı mübarizə apardınız da, haqqı müdafiə elədiniz. Bəli, bəli. Yəni, bu iki ildə, indi ondan sonra mən həmən hökümlə, nə qədər həmən gündən bugünə qədər, Hüseyin Talıbovdan tutmuş, indiki Ali Məhkəmənin sədrinə qədər, Ramiz Rzayevə qədər, rəhmətli, hörmətli Heydar Əliyevə qədər, millət vəkillərinə də kimə yazmamışam ki, mən xahiş edirəm, mənim oğlumun işini verin, birinci oxuyum, tanış olum. Bu günə qədər həmin işlə qanunun tələbi var. Müttəhəmin özü də tanış olmalıdır. O cümlədən də vaxtı ilə mən onun vəkili kimi iştirak eləmişəm dəfələrlə. İxtiyarım da var idi. İndiki qanunda düzdür, qadağan eləyiblər. 67-ci maddə qoyurlar, vəkil olmalıdır. Vəkillər mənim oğlumu satıb, məni satıb, vətəndaşları satıb. Vəkil kimdir ki, mənim oğluma gələ vəkillik eləyə? Yəni, bu qadağan olur.
İndi mənim özümə icazə vermirlər ki, yəni bir ata kimi mənim hüququm var, qanunun tələbi var. Mən o işlə oxuyub tanış olmalıyam və bilməliyəm ki, mənim oğlumu kim sifariş eləyib, nə səbəbə sifariş eləyib. Özü də kimin üstündə, ermənilərin üstündə bugün hamı çıxır, televizorda millət vəkillərindən tutdum, hansı ki, mən də bağışlayım, mən bu ifadəyi işlədirəm, hansı ki, bunların hamısına müraciət eləmişəm. Bu dəqiqə televizora çıxırlar. Sağ verirsən xanlıdır, o biridir, bu biri millət vəkillərinin hamısı. Ermənilər belə elədi, ermənilər belə qırdı, ermənilərin döşülür qabırğasına. Yaxşı, mən sənə müraciət edirəm ki, mənim oğlum 9 erməni öldürüb deyə mənim oğluma kömək eləyin, bərət alım. Mənim oğlumun işinə yenidən baxın. Mənə kömək eləyin, işlə tanış olun. Görün mənim oğlumu sifariş edən kimdir? Mənim oğlumu tutan kimdir? Mənim oğlumun günahı nədir? Rəhmətli Heydər Əliyev yadınızdadırsa, özü televizorda çıxış elədi ki, hələ öz də əlinlə də göstərdi ki, Azərbaycanların bir belə orada günahı yoxdur. Əgər mənim oğlumun orada bir belə Azərbaycanların yoxsa, öz də mənim oğlumu kimlə tuturlar? Güllənənən Əhməd Əhmədovun dəstəsində, güya təşkilatçı kimi. İndi deyirlər, Qriqoryan təşkil eləmişdir. Axı, sən mənim oğlumu təşkilatçı qayırmışdın. İndi nə oldu, Qriqoryan oldu? Bilirsən, bunu mən istəyirəm ki, mənim oğlumun işini versinlər, oxuyum, tanış olum. Və mənim oğlumun işinə yenidən məhkəmədə, ali məhkəmədə necə birinci instansiya kimi baxıblar, mənim oğlumun işinə yenidən baxsınlar iş materialından. Mənim özüm tanış olandan sonra iş materialı mənim oğluma əməlində cinayət təşkil olmadığına görə bərət hökmü versinlər. Və bizə vurduqları bu neçə illərdə mən o maddi mənəvi ziyanı qoyacaq, ona görə qorxularını vermirlər. Arş xanım, Əlislam əlimin danışığından belə anlaşılır ki, qanunlarımızda boşluqlar kifayət qədərdir. Nə deyərdiniz bu arada? Mən bu boşluğu barəsində danışmaq istəyərdim. Əlislam əlimi biz artıq neçə ildir tanıyırıq. Başı dərdlər çəkmiş bir insandır. İki oğlunu itirdi bu hadisələrlə bağlı və təbii ki, bu dəqiqə qeyd etdiyi kimi vaxtilə Heydər Əliyev demişdi ki, yəni bu hadisələrdə bizimkilərin günahı yoxdur. Yəni bu sübuta da yetirilib. Bugünləri qanunlarımızda boşluqlar çox hikmət müəllim. Bu boşluqlardan istifadə edən bəzi üzdən İraq, çirkin, çirkin əməllər törədən hakimlər. Çünki həyatda deyirlər iki insanın, iki vəzifəli şəxsin səhv etməyə haqqı yoxdur. Bəli. Biri hakimdir, biri həkimdir. Yəni hakimin də həkimin də bir səhvinin ucbatından insanın taleyi alt-üst ola bilər. Bu günləri bu boşluqlardan istifadə edən hakimlər və onlarla bir yerdə bəzi üzdən İraq vəkillər, mən bunu sizə demirəm, İraq olsun, sizdən uzaq olsun, Əlistan müəllim, yəni biz özünüz bilirsiniz ki, bu günləri savadlı, yaxşı, vicdanlı vəkil də azdır. Yəni bu boşluqlardan istifadə edib bu insanlarla, bu cəmiyyətlə, yəni bu vətəndaşlarla, dövlət arasında bunlar böyük bir uçurum yaradırlar, böyük bir narazıçılıq yaradırlar. Yəni o da böyüyür, qlobal bir problemə dönür. Niyə? İnsanlar üz tuturlar Avropa məhkəməsinə. Bu günləri Avropa məhkəməsində kifayət qədər burdan şikayətlər gedib. Nəyin əlaqədar? Hamısı burada olan haqsızlıqlar, qanunda olan boşluqlardan istifadə edən hakimlərin ucbatından. Ona görə valla mən nə deyim, yəni mənə elə gəlir ki, qanunlarda qətiyyət olmalıdır haradasa. Yəni qanunlar tezdən baxılmalıdır. Bu və sözü qanunda və filan qədər və filan qədər. Boşluğa zəmin yaradır. Boşluq zəmin yaradır və bu boşluqda istifadə edirlər. Aynen. Yox, qanunlar işləməlidir. Əslan müəllim, bəlli ki, evladınızın başına gətirilənlər sadəcə bir xəyanətkarlıq şey deyil, eyni zamanda bir müsibətdir. Verilişimizin sonudur, son olaraq dövlətimizdən, hökumətinizdən tələbiniz nədir? Buyurun. Mənim tələbim odur, bayaq da deyirəm, hökumətdən də mənim prezidentə böyük hörmətim var. Prezidentim mən çox ədalətli bilirəm, öz də həmişə görürsən, yumruq tutur əlini, deyir, belə vurdum. Mən arz elərdim ki, prezident bu yumruğunu bizim o qanunu pozan hakimlərin, müstəntiqlərin, vəkillərin, ümumiyyətlə Azərbaycanda prezidentin əleyhinə olan məni kimisindən istifadə eləsin, mən onların səhvini deyim, Arzu xanım kimisindən istifadə eləsin, biz onların səhvlərini deyək, onların başına yumruq vursun. Ermənilərin başına necə yumruğu vurdu, çöksüldü. Qoy indi Azərbaycanda olan ermənilərin də başına vursun. Məni də bağışlayın, mən bəzi adam xoşu gəlmir mənim bu sözümlə. Azərbaycandakı ermənilər o ermənilərdən bitardı.
məhkəmələrdə, ən çox məhkəmələrdə, vəkillər kolleqiyasında, prokurorda, polisdə istənilən qədər var. İstənilən qədərdir. Mən nə qədər vətəndaşın nümayəndəsiyim, bilirsiniz da, Arzu xanım da bilir. Mən o vətəndaşların başına asılan oyunlarda, yenə bu Haqqın Sədası qəzetinə minnətdaram ki, onların haqqında yazılar veriblər. Bir az da olsa bunların köməyinlə mən adamlara zad almışam, evlərini qaytarmışam. Hal-hazırda mən üzr istəyirəm, bu zatlara əgər uyğun deyilsə deyirəm. Bir nəfərin evini əlindən alıb biri, o siz kömək elədiyiniz var, ha, ikinci ev. Evi qaytarmışam, məhkəmə qərar verib ki, bu ev qaytsın yəsinə. Evdə çıxmır. İcra olunmur elədir. 312, yox, icra eləmirlər. Hələ 312 mində xanımın boynunda pul qoyublar. Ərini öldürüblər, qaynını öldürüblər. 312 min o qadının boynuna pul qoyublar ki, bu otağım, həm bu otağı zəbt eləyiblər. Həmsə deyir, bu, bizə bir boyda ziyan vurub. Bax, yəni, bizdə hakimlər, mənim deməyə odur ki, hakimlərin günahı üzündən, vəkillərin, ən çox Allah andı olsa deyirəm, vəkillər. İndi, mən biraz yaramazdı sözüm, indi artıblar nə qədər vəkillər. Hələsi bir zadı vurur qoltuğuna, olar, xalqın ən qəddar düşməni vəkillərdir. Deyir, biz nə edək, hakim bizi eşitmir. Eşitmirdi, sən nə vəkilsən? Mən üzr istəyirəm, sözünüzün daxil edirəm. Mən bir çox hallarda özüm də rastlaşmışam. Bir çox hallarda bizim hakimlərimiz vəkillə əl bir olur. Yəni bunu biz yaşamışıq. Mən demədim, bilirəm onu. Yəni vəkillə hakimə əl bir olurlar. Bəli. İstədiyi səmtə qanunu çəkirlər. Çünki bu boşluq var. Bu boşluğa görə və nəticədə kim zərər çəkir? Nəticədə zərər çəkir sadə vətəndaş. Yazıq, yazıq vətəndaşlar. Yazıq. Həm deyir, onlar deməli necə çıxır? Həm suçludurlar, həm güclüdürlər. Amma bu insan ki, məsəl üçün məhkəməyə müraciət edib, istəyir bunu haqqın bərpa eləsinə, bu insan əziyyət çəkir. Yəni məhkəmə ədalətin güzgüsüdür. Bəli. Bunu biz eşitmişik tarix boyu. Mən elə belə nəsildən deyiləm. Mənim nənəmin qardaşı birinci katib olub Stalinin vaxtında. Mən elə belə zatdan çıxım. Məhkəmə, məhkəmə ədalətin güzgüsüdür. Ancaq bizim məhkəmələr ədalətin üzünü qaraldandır. Güzgünün üzünə qara pərdə çəkəndir. Bir çox hallarda. Prezidentin də ünvanına, prezidentin nədir, bütün zadının vəzifəli, yaxşı vəzifəli şəxslərimiz var. Onların üzünə də qara çəkirlər. Mən oğlumu deyirəm, axırıncı yenə deyirəm, üzr istəyirəm. Mən oğlumun işinlə oxuyub tanış olmaq, bunu vermirlər, versinlər, tanış olum. Bizim prezidentimiz, hörmətli prezident qoy, şəxsən yazıram mən özünə, çatdırmırlar, mən bunu bilirəm. Xanımına da yazıram ki, xahiş edirəm, mənim işimi şəxsən öz ciddi nəzarətinizə götürün. Versin ciddi nəzarətindən, yoxlatdırsın və mənim oğlumun işini versin məhkəməyə. Ki, yenidən mənim oğlumun əməlində, necə ki, Heydər Əliyev deyib bir belə günaha yoxdur, əməlində cinayət təşkifi olmadığına görə. Subut olmur sözü, yəni cinayəti törədir, biz subut eləyə bilmirik. Bəli, Arzu xanım sözü deyilir. Arzu xanım, subut olmur lan, bərəd tam. Fərqli-fərqli şeylər. O başqa şeydir, əməlində cinayət təşkifi olmadığı. Ədalət müəllim, verilişimizin sonudur, Əsdən müəllim, istəyirəm. İnanırıq ki, bizim ədalətli prezidentimiz sizin şəxsən bu xahişinizi nəzərə alacaq, özü şəxsən bu işlə məşğul olacaq. Arzu xanım, sizə də təşəkkür edirik. Sağ olun ki, bizə vacib olan məsələlərin həllində öz köməyinizi əsirgəmədiniz. Bəli, hörmətli izləyicilər, biz verilişimizin əvvəlində dedik, qanun o vaxt boşluqlardan ibarət olur ki, o birbaşa haqsızın xeyrinə işləyir. Qanun əgər boşluqlardan ibarətdirsə, onun təməlində duran əsaslar da elə dövlət ilahlıdan ən vacib əsaslardır. Bunun qarşısını almaq üçün isə dövlət, vətəndaş və xalq birliyi ümumdə məsələlərdən birinə çevrilməlidir. Və istəyirəm, mən sizin sözünüzü kəsim. Heydər Əliyevin bir yaxşı, gözəl kəlamı var idi ki, qanun o vaxt yaşayır ki, qanun həyata keçirir. Bəli. Yəni, ay, sağ ol. Bəli. Və qanun o vaxtı laxlayır ki, haqsıza bəraət verilir, haqlıya cəza kəsilir. Bəli, bəli. Verilişimiz sona çatdı, sağ olun, görüşənədək.